Həsəd adətən alimlər tərif edirlər. Başqasından nemətin gedib özünə gəlməsi. Bu belə deyən alimlər var tərif olaraq. Yəni qardaşına Allah Azərbaycana bir nemət verib. Bu isə o nemətin ondan gedib özünə gəlməsini istəyir. Və bəzi alimlər deyir ki, hətta özünə gəlməsini istəməsə belə, qardaşında olan nemətin getməsini istəyir. Xoşlamır. Bu da həsəddir. Hətta İbn Teymiyyə rahimehullah deyir ki, və Şeyx İbn Teymiyyə rahimehullah da bunu bu rəydədir, bunu təsdiqləyir. Deyir ki, hətta səni mücərrəd olaraq qardaşına Allahın verdiyi hər hansı bir neməti xoşlamamağın belə həsəddir. Yəni bax, nə ondan getməyini istəmirsən, nə sənə gəlməyini istəmirsən. Sadəcə xoşlamır. Qardaşına Allah Azza ve Celle bir müsəlmana nemət verib, hər hansı bir cəhətdə, ya mal, elm, gözəllik, şöhrət, güc vs. övlad, nəsə bir məqam nemət verib və bu isə onu xoşlamır. İçində ona qarşı sıxıntı keçirir. Və bu deyir həsəddir. Ona görə sələflərdən gəlir ki, həsədçiyə Allahın nemətinin düşməni deyərdilər. El-həsidu aduvu ni'mətillah. Deyir, həsədçi Allahın nemətinin düşmənidir. Yəni Allahın nemətinin kiməsə verməsini sanki bu elə bir düşmənçilik eləyir. Ona bir şey kimi baxır ki, yəni Allahın bölgüsünə narazılıq eləmiş kimi olur. Allaha üsyan edir əslində həsədçi. Həsədçinin etdiyi əməli sən baxsan, mənasına üsyankardır. Nəyə üsyan eləyir? Allaha üsyan eləyir. Niyə üsyan eləyir? Allah, sən ona niyə vermirsən bu neməti? Başım belə. Bu da çox çirkin bir əməldir. Çox belə, necə deyim, təhlükəli bir əməldir. Biz etiqad edirik ki, Allah Azza ve Celle bütün ruziləri böləndir, ədalətlidir, heç bir kəsə zülm etməz, istədiyinə istəyini verir, istədiyinə istəyini alır. Hətta anamın bətnində olanda yazılan işlərdən biri də ruzi məsələsidir. Ruzi də deyəndə ümumidir. Ruziyə tək yiyilən, içilən işlər girmir. Hər bir şey. İnsana verilən bütün nemətlər o ruziyə daxildir. Düzdür? Allah onu ruziləndirir nemətlərlə. Və sən onu xoşlamırsansa, onu belə gözün götürmürsə belə deyək, artıq bu Allahın verdiyi nemətə qarşı, yəni buna həsəd deyilir. Allahın nemətinə qarşı sən düşmənçilik edirsən sanki. Sanki bir növ iddia edir ki, Allah bu neməti düzgün verməyib ona. Düzgün bölgünü düzgün aparmayıb. Haşa lillah. Yəni dərinə gedəndə mənası budur. Qardaşına Allahın verdiyi nemətə görə həsəd edirsən, deməli sən Allaha üsyan edirsən. Ki niyə ona vermirsən? Mənə verərdin. Mən daha haqlıyam, mənə ver. Ona görə deyir, həsədkar ondan getsin mənə gəlsin. Bu elə bir ki, həsədin ən iyrənc formasıdır da. Belə ondan getsin mənə gəlsin. Allah Azze ve Celle sənə verməyə qadirdir də onu. Allah Azze ve Celle qadirdir. Sənə yox, milyon dənə sənin kimisinə eyni anda ondan 100 qat artığını da verər, milyon qat artığını da verər. Allahdan istə sənə də versin. Ona görə alimlər deyir ki, əgər bir insan qardaşında bir nemət görərsə, xoşuna gələrsə və İkrah eləməzdi. Ona, pisinə, onun onda olduğuna görə ürəyi sıxılmaz. Sadəcə onda olan nemətdən özü də istəyər. Deyək ki, özündə də olsun. Buna qibtə deyilir. Bu problem yoxdur burada. Burada problem yoxdur yəni. Çünki sən onda olması üçün sən də qəlbində heç bir sıxıntı keçirmədin. Ondan getməsini istəmədin. Onda olması səni sıxmadı yəni. Qəlbin buna görə narahat olmadı. Bu həsəd deyil artıq. Buna nə deyilir? Qibtə. Yəni bunu eləyə bilərsən də sən. Allah da verən, sən xoşun gəldi bir nemət, istənilən bir nemət. Allahdan istə sənə də versin. Ey Rəbbim, ona bəxş etdiyin nemətə bərəkət ver. Onun üçün bunu bərəkətli et. Və mənə də ondan ver. Məsəl üçün. Düzdür? Xoşun gəlir. Bu qibtədir. Bu da heç bir problem yox. Sənin qardaşın, müsəlman qardaşından nə qədər nemətləri bol olsa, nemətlər içərisində olsa, sənə o qədər xeyri var. Yaxşıdır yəni sənin üçün. Ona görə həsədkar yəni vallahi özünə zərər edir ancaq. Qəlbi sıxılır, narahatlıq tapır. Xoşbəxtliyi itirir. Günah olduğu üçün Allah Azze ve Celle onu salih əməllərdən də məhrum eləyir. İmanın ləzzətini dadmaqdan da məhrum. Və insan elə bir ki, həsəd etməklə öz həyatını qaraldır. Ona görə Allah Azze ve Celle bu həsədi müsəlmanlar arasında haram edib. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onu bu hədisdə bax bu cür gözəl bir şəkildə bildirib. Lə təhəsədu bir-birinizə həsəd etməyin.